Salam əziz izləyicilər. Hal-hazırda durduğumuz yer Laçınla Kəlbəcər rayonunun sərhəddində bir yüksəklikdir. Buradan bu yana Kəlbəcər dağları başlayır, Kəlbəcər bəyli istiqamətində. Buradan Sarı Yoxuş deyilən el yoludur. Dəli dağ istiqamətində el atların köçü yoludur. Geri tərəfdə isə Lola Bağırlı Qorçu istiqamətində və uzaqda görünən isə Qorçu aeroportunun tikilməkdə olan Qorçu aeroportudur. Bugün bu yüksəklikdə diqqətimi bir şey çəkdi. Burada bir ilk dəfə görürəm. Belə səngərlər var, səngər tipli yerlər var. Bunu yəqin ki, ermənilər 90-cı illərdə qazıbdır. Laçından hücum edib Kəlbəcərə doğru hücuma keçirən zamanımı qazıb. Ondan sonraki vaxtımı müdafiə xətləri qazıblar. Burayla belə səngər formasında indi videoda açıq düşür, düşmür, bilmirəm. Təxminən indi torpaq dolubdur, bit örtüyü qapadıqdır. Ondan belə təxminən 1 metrə yaxın dərinliyi olan səngərlər var. Burada da ağaçlar çürüyüb qalıbdır. Evlərin üstündən sökülüb gəlmiş dəmir var. Yəqin ki, burada özlərinə blindaj düzəldib üstünü örtmüşmüşlər. Davam eləyək irəlidə. Beton blindajlar və yaxud beton bunker kimi nəsə var irəlidə. Hə, bax burada bu cür üzü Kəlbəcərə doğru atəş nöqtələri mi deyim, müşahidə nöqtəsi mi deyim, belə betondan bunkerlər var. Çox güman ki, 93-cü ildə ermənilər buranı tutub işğal edəndən sonra Kəlbəcər tərəfdən hücum əməliyyatı gözlədiklərinə görə torpaqların geri qaytarılmasını, hücum əməliyyatını gözlədiklərinə görə bu istiqamətdən burada belə müşahidə məntəqələri, müşahidə nöqtəsi, atəş nöqtələri inşa ediblər. İndi içərisini çəkməyə çalışıram. Ancaq maraqlıdır ki, bunun qapısı yoxdur. Qapı dəmirdən də qapı bağlanıb var. Qapı dəmirdən də ot basıb planı, qapı bağlanıb. İndi telefonu daşın arasından uzadıb için çəkməyə çalışıram. Bunun yeridir. Çünki qapısını torpaq tutubdur, bağlanıb açılmır. Bu içəridə orada müşahidə etmək üçün xırda bir dəlik düzəldiblər. Dəliyin də arxasında dəmir var. Dəmirin də arxasını göründüyü kimi cəftə ilə bağlayıblar. 93-cü ildən bağlanıb, hələ açılmayıb bu. Sağ-sol müşahidələr üçün burada yerlər var. Buralar atəşdən qorunmaq üçün müşahidə məntəqələri, atəş nöqtələridir. Burada görünür ki, içərdən qapı var. Ancaq çöl üzdən torpaqla bağlandığına görə bu qapı uzundur. Bu qapı uzundur. Aşağıya doğru təxminən metr yarım uzunluğunda var bu qapı. Ancaq çox hissəsi torpağın altında qaldığına görə açmaq mümkün deyil. İkinci bir bunkeri də gördüm. Yaxınlaşaq ora doğru. Buranın səngərlər bir-biri ilə əlaqəlidir. Buradan sol istiqamətdə səngərlər davam edir. Burada ikinci bir bunker də var. Bunker mi deyim, blindaj mi deyim, müşahidə məntəqəsi mi deyim. Bunun ağzı açıqdır. Torpaq uçub buradan içinə tökülüb. İçinə doğru çəkməyə çalışacağım. İçində nə var? İçin bura qədər torpaqla dolub. Qarşı taydan gördüyünüz deşi İzləmə dəliyi midir? Balaca Fortuşka Dəli Dağı istiqamətində, Sarı Yoxuş istiqamətində izləmək üçündür. Təxminən 50 metr məsafə ilə yaxın blindajların, yaxın bunkerlərin qurulmasına səbəb odur ki, bax burada havalandırma dəlikləri də olubdur. Onun səbəbi odur ki, buradan sol istiqamətdə Laçın ərazisini üzü düz istiqamətdə Dəli Dağdan gələ biləcək təhlükəni müşahidə etmək mümkündür. Sağ istiqamətdə isə Kəlbəcər yolunu müşahidə etmək, Kəlbəcər Laçın yolunu müşahidə etmək olur.
şərəfsizlər o vaxtı demək bizdən təhlükə gözləyirmişlər ki, Kəlbəcər istiqamətindən geri qayıdıb Laçın, Kəlbəcər dağlarını, torpaqlarını azad edəcək.